Və ona görə də cəbhə nümayəndələrinə qəti sürətdə durdular sözlərinin üstündə. Hərbi generallar da xəbərdarlıq elədi. Ancaq yəni əvvəl ki, xəbərdarlıq deyildi, sonudur. Allah gedəndən sonra artıq biz sərhədin sökülməsi haqqında danışırdıq. Yardasa bir qorxu falan, bir ayət nəsə ola bilər. Artıq sağlığımıza da gəlirdi. SSR-in dağılacağına çoxlarının inanmadığı günlərdə Azərbaycan yatağından çıxan çaya bənziyirdi. Ona görə də bu daşqının öz yatağını vurbaşması təbii görünürdü. Naxçıvanda da, Lənkəranda da, Cəlilabadda da sərhədlərə çırpılan bir millət var idi. Amma hər şey o qədər də sadə deyildi. İndi bizim bayram kimi qeyd etdiyimiz 31 dekabr haqqında o zaman qəzetlər belə yazırdı. SSR-nin dövlət sərhəddi haqqında qanunun Naxçıvan Muxtar Respublikası ərazisində kobud surətdə pozulması barəsində SSR-i Ali Soveti Rəyasət Heyyətinin qərarı. SSR-i Ali Sovetinin Rəyasət Heyyəti Naxçıvan Muxtar Respublikası ərazisində SSR-nin dövlət sərhəddi rayonunda kütləvi ixtişaşlar və şuluqluqlar məsələsini nəzərdən keçirərək qərarı alır. 1. Sovet-İran sərhəddi sahəsində vəziyyətin sabitliyinin zəifləməsinə, sərhəd obyektlərinin dağılmasına və SSR-i dövlət sərhəddi rejiminin pozulmasına səbəb olmuş şuluqluq və SSR-nin dövlət sərhəddi haqqında qanunun kobud surətdə pozulması faktları qətiyyətlə pislənilsin. 2. Nəzərə alınsın ki, Azərbaycan SSR-nin və Naxçıvan Muxtar Respublikasının dövlət orqanları dağılmış sərhəd obyektlərini bərpa etmək üçün sərhəd xidməti bölmələri ilə birlikdə təcili tədbirlər görürlər. Hüquq mühafizə orqanları isə SSR-nin dövlət sərhəddi haqqında qanunun kobud surətdə pozulması faktları ilə əlaqədar istintaq aparırlar və müqəssir şəxslər məsuliyyətə cəlb edilirlər. 3. SSR-i Nazirlər Sovetinə tapşırılsın ki, sərhədyanı rayonlarının əhalisinin qaldırdığı konkret məsələlərin həlli üçün Azərbaycan SSR-in respublika və yerli dövlət orqanlarının iştirakı ilə tədbirlər görsün. SSR-i Ali Sovetinin sədri Mixail Qarbaçov, Moskva, Kreml, 10 yanvar 1990-cı il. Mən gəldim, sərhəddin təxminən bir 10-15 metrliyində dayandım. Və ömrümdə mən elə bir hiss keçirməmişəm. Bir anlıq dayandım, demək son da bunların tədbirləri nə idi, qorxutmaq üçün ki, bu aksiyadan çəkilsin. Təbii ki, ordu, imperiya məmurları, hakimiyyət orqanları gördülər ki, bu sel kimi xalq axışır. Bunun qabağından təbii ki, tanklar, ordu çəkildi. Ancaq hər 100 metrdən bir yazıb vurmuşdular ki, ehtiyatda olun, mina var. Yəni, hətta millət bundan qorxsun və cəmaat səhəsində də şayə yaymışdılar ki, bütün sərhəd bölgəsi demək olar ki, minanı alıbdır. Yəni, ordu geri çəkilsə də minalar var. Yəni, kim əl atacaqsa minalar partlayacaq və təbii ki, insanlar öləcək. 5 addımla atdığın addımda bilmirsən səni nə gözləyir. Həqiqətən də mina var, həqiqətən də atəş mi açılacaqdır. Yəni, deyilən, aparılan təbliğat buyurdu. Və ya Allah dedim, insanlar əllərində lapatka, külünc, lom. Yəni, kim nə bacarmışdı, tutaq ki, kəlbəti nə götürmüşdülər də, təbii ki, simlər dağıdılacaqdı. Əl attım yanımda olanın, yadımda deyə ya, külüngüydü, ya lomuydu, aldım və sərhəddə doğru irəlilədim və ilk dəfə Şaxtaxtı sərhəddindən mən deyirəm. Yəni, təbii ki, Ordubaddan, yəni Culfadan, orada mən iştirak eləməmişəm, orada da başqa insanlar buna rəhbərlik eləyiblər və ilk simi vurdum, bu lomla simə 2-3 dənə yendirdim. Və təsəvvür edən ki, fişəklər vıy-havıy başladı, alov saçan o fişəklər yayılmağa, ancaq partlayış olmadı. Yəni, bir anlıq o vahimələndi bir adamlar, ancaq sonra gördük ki, heç bir partlayış zədi yoxdur. Yəni, o anı mən yenə edirəm, bütün ömrüm boyu unuda bilmərəm. O zaman bu adamlar bayram yaratmaq, təqvimə növbəti qırmızı günü gətirmək barədə qətiyyən düşünmürdülər. Onları irəlidə dəfnə çələngi yox, qandal gözləyirdi. Romantika və faciə. Süleyman Rüstəm və Məmməd Hüseyn Şəhriyarın şeirlərindən küfrəyib çıxan insanlar özlərini Arazın şaxtalı dekabr sularına çırpırdılar. Nə qədər adam batdı, amma Sovet İttifaqının sərhədləri sarsıldı. Minlərlə insanın dəli kimi özünün sərhəd məftillərinə toxuması kənardan, qəfəsdən azadlığa can atan fədai quşun özünü barmaqlıqlara çırpmasını xatırladırdı. Biz buradan Araz çayının qırağında Qızıl Bək deyilən sərhəd var idi. Bütün əhali toplaşdı ora, əllərində qayçı, buşku,
nə bilim Çəlbətin, biz Neyrəm kəndindən başlayaraq Cülfa istiqamətində bir də Naxçıvan şəhəri istiqamətində sərhədin sökülməsi işinə başlandı. Qaxtıran qalığa gedənlər, xayiş olunan orada qaxtlar alınmış 100 metrindən yaxına düşməyəsiniz, orada detereyə qoyublar. Siz anda sahələt sinlərini yandırın, qaxtlar alınan işiniz yoxdur. Sərhədlər qoyuluzdan ilələsin. Sərhəd hərəkatı Sovet İttifaqında oxşar olmayan bir hadisə idi. Əslində, ona qədər də imperiyada dramatik olaylar baş vermişdi. Qazaxıstanda Qazaq xalqına Rus Kolbinin birinci katib təyin edilməsində milli etiraz, Litvada və Gürcüstanda belə çıxışlar, amma heç bir respublika SSR-in üzərinə bu şəkildə nümayiş gələnə qalxmamışdı. Onun sərhədlərin üzərinə birbaşa yürüməmişdi. Və izdiham o qədər gür idi ki, təpədən dırnağa qədər silahlanmış sərhədçilər atəş açmağa belə cəsarət etmirdilər. Onlar anlayırdılar ki, minlərlə adam həlak ola bilər. Qanla dolu ikinci Araz artıq baş ağrısı olardı. Üstəlik qalxmış xalq sərhədlərə od vurmağa qədər qəzəbli idi. Dəy, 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 d